Yaşlı insanlar əksər hallarda artıq iqtisadiyyata töhfə verməyən yük kimi qəbul edilir. Əslində isə onlar Azərbaycanda daxil olmaqla dünyanın hər bir yerində ailələr, icmalar və cəmiyyət üçün olduqca böyük töhfələr verirlər. Bunu BMT-nin Əhali Fondunun Azərbaycan nümayəndəliyinin rəhbəri Fərid Babayev, ahılların fəal iştirakını təşviq edən məlumatlandırma kampaniyasına başlaması ilə əlaqədar tədbirdə deyib. Onun sözlərinə görə Azərbaycan əhalisi nisbətən cavan yaş strukturuna malikdir. Tədbirdə qeyd olunub ki, bütün yaşlar üçün cəmiyyətin qurulması, fəal yaşlanma yolu ilə Azərbaycanda yaşlıların rifahının təşviq edilməsi layihəsi hökumətin fəal yaşlanma prosesinin təşviqi istiqamətində göstərdiyi səylərə dəstək vermək məqsədini daşıyır. Layihə özündə 3 komponenti birləşdirilir ki, bunlar da ayrı-ayrılıqda növbəti 2 il ərzində həyata keçiriləcəkdir. Bunların birincisi beynəlxalq bir göstərici olan fəal yaşlaşma indeksinin ölçülməsidir. Digər bir komponent fəal yaşlaşmanın təşviqi, bu istiqamətdə maarifləndirmə tədbirlərinin aparılması. Üçüncü komponent isə inteqrasiya edilmiş sosial xidmətləri özündə əks edirən pilot mərkəzlərin qurulmasıdır. Layihə müştərək sosial xidmətlər vasitəsilə yaşlıların daha sağlam və müstəqil həyat sürmə imkanının dəstəklənməsinə yönəlib. Tədbir çərçivəsində pensiyaçıların əl işlərindən ibarət sərgi də nümayiş olunub. Bura necə gəlmişəmsə, elə də qalmışam. Çünki burada çox xeyirxah və isti mühit var. Burada mənim hazırladığım gəlinciklər də var. Elə alındı ki, bu mənim həvəskar məşğuliyyətim oldu. Sadəcə olaraq nəvələrim sanki tez böyüdülər. Mənim çox boş vaxtım yarandı. Mənsə əllərimi yanıma salıb oturmağa öyrəşməmişəm. Nə eləsə məşğul olmaq lazım idi. Bir dəfə cəhd elədim. Görürəm ki, maraq böyükdür. Mənim hazırladığım gəlinciklər çox mehriban görünürlər. Maarifləndirmə və təşviqat proqramı çərçivəsində Bakı və Mingəçevir şəhərlərində, Bərdə, Lənkəran və Xaçmaz rayonlarında əhalinin yaşlı təbəqələri ilə mütəmadi məlumatlandırma görüşlərinin keçirilməsi nəzərdə tutulur. Nailə Həsənova, İsmir Əliyeva, Qalib Bağırov, CBC.